Salam əziz dinləyicilər. Bir-birindən maraqlı yazıların səsləndiyi yazınçı oxuya verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfə Emil Aslanın əclaflığın rasionallaşdırılması yazısını səsləndirəcəyik. Dinləyin və dinlədin. Yol boyu ancaq ölkədəki vəziyyəti düşünür, ağlıma min bir fikir gəlir. Hiss edirəm ki, gün keçdikcə daha da pessimistləşirəm. Baş verənlərin dəhşəti ilə insanların laqeydliyi arasındakı paradoks vahimə yaradır. Məhkəmənin qarşısı insanlarla doludur. Hamı absurd teatr izləmək üçün buraya toplaşıb. Tanıdıq simalardır. Hərdən düşünürəm, Azərbaycanda sağlam düşündüyünü hesab elədiyim adamların hamısını tanıyıram. Doğrudan da sayları çox azdır. Məhkəmə prosesin əvvəlindən sonuna kimi saxta, uydurma olduğu, içində biraz şübhəsi olanlar üçün də məlum olur. Hamı baş verənlərdən ümidsiz səsinə qəzəbli, hirslidir. Biz kədərlə olanları izləyir, baş verənlərin dəhşətini özümüz üçün aydınlaşdırmağa çalışırıq. Amma mənə maraqlı gələn, irəli sürülən absurd, məntiqsiz, heç bir sağlam ağla sığmayan ittihamlar deyil. Bu ittihamları irəli sürən prokuror, onu müdafiə edən hakimlərdir. Arada qısa şəkildə romantizmə dalıb, prokurorun qəfil fikrini dəyişib ittihamın saxta olduğunu deyəcəyini xəyal edəcək qədər səfəhəm. Prokurorun isə prosesin əvvəlindən sonuna kimi müthiş özünə inamlı çıxışı, irəli sürülən ittihamı qızğınlıqla müdafiə etməsi hamı kimi məni dərindən sarsıdır. Prokurorun bu hərəkətlərinə anlam verə bilmirəm. O, açıq-aşkar yalanı müdafiə edir, tamamilə yalan danışır. Amma arada mənə elə gəlir ki, o danışdığı yalanlarına möhkəm inanır. Ağlın sakitləşdirilməsi. 8 may 1919-cu ildə Rusiyada anadolub, sonradan Amerikaya miqrasiya edən Leon Festinger psixologiya sahəsində yeniliyə imza atır. Onun 1957-ci ildə yazdığı kognitiv dissonansın nəzəriyyəsi işi bütün dünyada məşhurlaşır. Festinger yazırdı, fərddə müxtəlif uyğunsuz ideyaların eyni anda mövcud olması insanda motivasiya gücü yaradır. Bu güc vasitəsilə insanlar öz hərəkətlərini ideyalarına uyğunlaşdırmaq əvəzinə müvafiq həyat şəraitləri daxilində ideyalarını öz hərəkətlərinə uyğunlaşdırmağa çalışırlar. Festinger çox inatçı eksperimenter olub. O, kognitiv dissonans nəzəriyyəsini sübut etmək üçün son dərəcə mürəkkəb təcrübələr keçirdi. Bu təcrübələr nəticəsində o insan ağlının rasionallaşdırmağa meyilli olduğunu aşkarlayıb. Qeyd, rasionallaşdırma psixoloji müdafiə mexanizmi kimi çox geniş yayılıb. Bu mexanizm vasitəsilə insan əslində doğru olmayan, reallıqdan uzaq fikirlərinə, hisslərinə, hərəkətlərinə haqq qazandırmağa, onları ən uyğun yoldan izah etməyə cəhd edir. Rasionallaşdırma özünə hörməti qorumağa, məsuliyyətdən yayınmağa və günah hissi keçirtməməyə kömək edir. Keçirilən təcrübələrin birində İnsanların bir qisminə 1 dollar, digərinə 20 dollar verilir ki, onlar yalan danışsın. Təcrübənin sonunda məlum olur ki, 1 dollar alan insanlar dedikləri yalanlara 20 dollar alanlardan daha çox inanır. Onları daha qızğınlıqla müdafiə edir. Bu təcrübə bir çox başqa ölkələrdə də keçirilir. Nəticə yenə aşağı-yuxarı eyni olur. Bu niyə belə olur? Festinger izah edir ki, 1 dollara görə öz yalanını haqq qazandırmaq asan deyil. Axı, siz əvvəl-axır ağıllı və praktik insansınız. Ağıllı və praktik insanlar isə ciddi əsaslar olmadan xoşa gəlməz hərəkətlər törətmirlər. Nəticədə, siz öz sözlərinizi geri götürə bilmədiyinizdən, pulu qəpik quruş aldığınızdan öz fikirlərinizi hərəkətlərinizə uyğunlaşdırmağa çalışırsınız. Bunu etməkdə məqsədiniz isə özünüz haqda olan təsəvvürlə etdiyiniz hərəkətin uyğunsuzluğunu, dissonansını yumşaltmağa çalışmaqdır. Maraqlıdır ki, 20 dollar alanlar sonradan deyirdilər ki, bəli, mən yalan demişəm, yalan dediyimin də fərqində idim, amma axı buna görə bizə 20 dollar veriblər. 20 dollar alanlar daha az dissonansı hiss ediblər. Onlar öz yalanlarına pulun çoxluğu ilə haqq qazandırıblar. Festingerin bu nəzəriyyəsi insanların bir çox ziddiyyətli tərəflərini izah edirdi. Festingerin nəzəriyyəsi haqqında kitabın müəllifi psixoloq Lawrence Slater yazırdı. Festinger bu nəzəriyyə vasitəsilə o günə qədər hamıya sir qalan bir hadisəyə açar tapdı. Koreya müharibəsində Çinlilər tərəfindən əsir götürülən Amerikalı əskərlər çox asanlıqla kommunizmə inanmağa başlayır. Bunun üçün Çinlilər heç bir işgəncəyə, təzyiqə yol vermədən Amerikalı əskərlərdən anti-Amerikan essələr yazmağı tələb edirlər. Bunu yazan Amerikalı əskərlərə biraz düyü və kiçik şokolad dilimləri verirlər. Belə yazılar yazan Amerikalı əskərlər sonradan kommunist ideyalarına tapınmağa başlayırlar. Bu fenomen çoxlarına qəribə gəlir, çünki hamı inanır ki, beynin yuğulması üçün ciddi təbliğat aparmaq
və ya böyük məbləğdə rüşvətlər vermək lazımdır. Amma dissonans nəzəriyyəsi sübut edir ki, insan onun fikirləri ilə uyğun gəlməyən hərəkətlərinin qarşılığında nə qədər az mükafat alırsa, o bir o qədər fikirlərini dəyişməyə meylli olur. Bütün bunlarda nəsə insanı alçaldan bir məntiq var. Əgər siz bir parça şokolada, bir qutu siqaretə, bir ovuz düyüyə görə satılırsınızsa, o zaman siz bu axmaq hərəkətinizə haqq qazandırmaq üçün inandırıcı səbəb tapmalısınız. Axı, heç kim özünü axmaq hesab eləmək istəmir. Bütün bu təcrübələrdən sonra insanlığa qarşı inamını yitirən Festinger yazırdı. İnsanlar öz ikiyüzlüklərini haqq qazandırmaq üçün inanılmaz düşüncə gimnastikası ilə məşğul olurlar. Festinger'ə görə insan rasional varlıq deyil, rasionallaşdıran varlıqdır. Festinger bu tapıntılarının sonunda insanlığa olan inamını itirir. Amma maraqlıdır ki, onun apardığı təcrübələrdə böyük çoxluq eyni davransa da, çox az qism insan fərqli davranır. Həmin bu insanlar yeni paradigma yaradan, şübhə edən, düşüncəsini şəraitə görə yox, şəraiti düşüncəsinə, ideyasına görə dəyişənlərdir. Onlar lap çox azdır. Bax, həmin o məhkəmənin qarşısına gələnlərdir. Azərbaycanda cəmiyyətin böyük qismi məhz bu kognitiv dissonansdan əziyyət çəkir. İnsanlar eyni anda bir-birinə təməlində ziddi olan fikirləri, ideyalar daşıyır. Çox asanlıqla bu ideyaları da mövcud şərtlərə qurban verir. Festingerin dediyi kimi, onlar rasional varlıqlar deyil, rasionallaşdıran varlıqlardır. Festingerin təcrübəsindəki 1 dollarlıq insanlar cəmiyyətimizdə ağırlıq təşkil edir. Ölkədə yeyilən milyardlarla pulun qarşılığında təbii ki, 1000 dollar elə 1 dollar kimi bir şeydir. Bütün bu 1 dollarlıq prokurorlar, hakimlər, həkimlər, müəllimlər və digər sosial qruplar özlərini hörmət hissini qorumaq, məsuliyyətdən yaxa qurtarmaq, öz ikiyüzlüklərini haqq qazandırmaq üçün hərəkətlərini rasionallaşdırmaqla məşğuldurlar. Əks halda aldıqları xırdaxuruşlara necə haqq qazandıra bilərlər ki? Tarixdə dissonansdan yaxa qurtarmağa çağıran insanlar az olmayıb, amma ən gözəlini zərdüş müəyyən edib. Düşüncənin, sözün və hərəkətlərin uyğunluğu. Allah, təbiət ana, kosmos heç kimi şübhədən məhrum etməsin. İnsanlar dəyərlərini, ideyalarını şəraitə təslim etməsin. Amin.